Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Maşında cinsi əlaqəyə girən 15 yaşlı qız infarkt keçirdi. Yeni Sabah az xarici media istinadən xəbər verir ki, hadisə Braziliyanın São Paulo şəhərində baş verib. 15 yaşlı qız 26 yaşlı şəxslə avtomobildə cinsi əlaqədə olarkən infarkt keçirib. Qız elə həmin şəxs tərəfindən xəstəxanaya aparılıb. Həkimlərin müdaxiləsinə baxmayaraq onun həyatını xilas etmək olmayıb. 26 yaşlı gənc polisə ifadəsində bildirib ki, cinsi əlaqə zamanı qız qəfildən yerə yıxılıb və bədəni göyərib. Qeyd edək ki, Braziliyada cinsi əlaqədə olma icazəsi 14 yaş olduğu üçün 15 yaşlı qızla cinsi əlaqədə olan şəxs barəsində cinayət işi açılmayıb.